Ramazan ayı boyunca iftar və imsak vaxtını gündəlik duaları eşitmək istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik. 4 aprel Ramazan ayının 13-cü günüdür. Qafqaz Müslümanları İdarəsinin açıqladığı Ramazan təqviminə əsasən Bakıda imsak vaxtı saat 4:53-də, iftar isə 19:22-dədir. Uruşdanlar hər ehtimalla qarşı imsak üçün göstərilən vaxtdan 10-15 dəqiqə əvvəl yemək içmək və sər urucu batel etmələrdən uzaq durmalıdır. Belə ki, cədvəllərdə olan fərqlilik bu addımı zərurialıq gətirir. Digər şəhər və rayonlarda ifsak və iftar vaxtları şərq bölməsində qeyd edilib. Ramazan ayının 13-cü gününün duası. İlahi, bu gün məni günahların kəsaret və çirkinliyindən təmizlə. Qəza və qədərə uyğun bu gün baş verən hadisələrdə məni səbirləndir. Bu gün məni təkvaya və yaxşı insanların söhbətindən müvəffəq et yardımına and verirəm. Ey qarəsizlərin gözünün işığı, Allah orucunuzu qəbul etsin.